Salamu aleyküm əziz izləyicilər, hər birinizə salam. Ayrıq video materialımızın önündə istəyərdim ki, kanalımız haqqında məlumat verərdik. Şəhid analarına yardım fondu Rusiyada yaşayan bir qrup Azərbaycanlı şəxslər tərəfindən yaradılıb. Azərbaycanın müxtəlif 5 rayonunda şəhid ailəsi üçün ev tikilərək tam təmənnasız təhvil verilmişdir. 6-cı misal hazırda Gəncə şəhərində şəhid Vahid Qurbanov qardaşımızın ailəsi üçün tikilir. Bütün dəstək olan hər kəsə minnətdarlığımızı bildiririk, kanalımızın təşkilatçılarına minnətdarlığımızı bildiririk. Allah hər birinizdən razı olsun. Hər gün Bakı vaxtı ilə 21:00-dan etibarən Şəhid Analarına Yardım Fondunda YouTube kanalında canlı yayımımız olur. Hər bir kəsi canlı yayımı izləməyə dəvət edirəm, dəstək olmağa dəvət edirəm. Hər bir kəsə təşəkkürümü bildirirəm, Allah hər birinizdən razı olsun sizə. Minnətdarlığımı bildirirəm, Allah ürəyinizə görə versin kimlər köməklik edirsə. Allah min əvəzini versin. Hal-hazırda ekranda bizim kanalımızın əlaqə nömrəsini görürsünüz. WhatsApp nömrəmiz də həmçinin də 24 saat zəng üçün aktivdir. Nə zaman nə sualınız olarsa buyurub əlaqə saxlaya bilərsiniz. Hal-hazırda ekranda 16 rəqəmdən ibarət Babayeva Nurlana Ali qızının adına məxsus Kapital Bank kartımızın kodunu görürsünüz. Dəstək olmaq istəyən kəslər buyurub buradan dəstək ola bilərlər. Xarici ölkədə yaşayan vətəndaşlarımız, həmçinin xarici ölkə vətəndaşları üçün dəstək olmaq istəyənlər üçün isə hal-hazırda ekranda indi görürsünüz. Ziberbank Rusiya kartımız var. Buyurub buraya vəsait göndərə bilərlər. Allah hər birinizdən razı olsun. Allah ürəyinizə görə versin. Hər kəsə minnətdarlığımızı bildirirəm. İndi isə keçək bugünkü çəkilişimiz haqqında olan video materialı izləyək. Salam əziz izləyicilər, hər birinizi salamlayıram. Şəhid Analarına Yardım Fondunun nəzdində təşkil olunmuş şəhid ailəsi üçün evimizin tikinti işləri davam edir. Bu gördüyünüz tualetimizdir, kafeli vurulubdur, hamamın işləri gedir. Bütün dəstək olan qardaş bacılarımıza təşəkkürümüzü bildiririk. Allah hər birinizin canınızı sağ eləsin, Allah köməyinizdə dursun. Burada da gördüyünüz kimi hamamımızın kafeli vurulur. Allah bütün dəstək olanların canı sağ eləsin. İşlərimiz kəsintisiz sürətlə öz axarında davam edir. Bugün maraqlı kadrlarımız olacaq. Videonu sona qədər izləməyə hər kəsə məsləhət biləcək. Zəhmət olmasa videolarımızı bəyənin, dəstək olun, kanalımıza abunə olun. Bütün dəstək olanlara təşəkkürümüzü bildiririk. Hər gün Bakı vaxtı ilə saat 21:00-dan canlı yayımımız gedir. Hər bir kəsi canlı yayına dəvət edirik. Buyurub gəlib izləyə bilərsiniz. Evlurusiyada otağımızın zalımızın zamaskasını vurur. Artıq burada yorulmaşı. Yorulmayasan Allah canını sağ eləsin. Allah köməyində dur. Bir dənə qalıbdır bu otağımızın zamaskası. Bir də kaydorumuz qalıbdır. İnşallah onu da vurandan sonra zamaskamız da ona kimi Allah qoysa quruyar. Ondan sonra da üzdüyü çəkəcəyik. Üzdük də çəkiləndən sonra inşallah işlərimiz yavaş-yavaş artıq yekunlaşır. Hamımız çalışırıq ki, ayın 27-sinə kimi evimizi hazır vəziyyətə gətirərək bu evimizi də təhvil verək. Bu evi də təhvil verəndən sonra Allah qoysa Bakıda şəhid Arəstə bacımızın ailəsinin evinin remonta ehtiyacı var. Bakı şəhərində gedim inşallah paytaxta onların da evinin remontunu edəcəyik. Bütün dəstək olanlara minnətdarlığımızı bildirir. Allah hamımızın canımızı sağ eləsin. Aktiv olmaq lazımdır əzizlərcilər. Maksimum paylaşım etmək lazımdır. Nə qədər bacarsınızsa paylaşım edin. İşlərimiz öz axarında davam edir. Hər tərəfli hamam tualetin işi də gedir. Zamaska işi də gedir. Hər tərəfli işlərimiz öz axarındadır. Şükür Allah. Hər şey öz qaydasında da davam edir. Bu da gördüyünüz hamamımızın kafelidir. Burada vurulur. İnşallah burada yekunlaşandan sonra növbəti mərhələli şəkildə Süleyman abi də sağ olsun. Allah canını sağ olsun. Bütün kafellərin hamısını Süleyman abi göndərir. Allah köməyində dursun. Ona da təşəkkürümüzü bildiririk. Dadaş qardaş, Süleyman qardaş, Allah hamısını canını sağ eləsin. Hər biri hər zaman bizə dəstəkdir. Hər zaman bizim yanımızdadır. Allah canından sağ eləsin. Allah sənin də canını sağ eləsin. Sənin də əziyyətin böyükdür. İnşallah yaxşı olacaq. İşlərimiz öz qaydasında davam edəcək Allah qorusun. Sən də yorulmayasan ayır.
Qaynır o. Hı? Qaynır o, nədir o? Yox, şey dönəm. Nətanə. Anlı çəkir, nə suyu? Hamamın divarına bu vurulub, kafel vurulur, elə mi? Kafel bunun oğlu. Semetdir, elə mi? Bu qurmağın əsər olur, su çəkir burada canına, yoxsa... Əzizləyicilərimiz, artıq həyətimiz ağacların dibinə verilməsi üçün peynimiz də gəldi. Allah Samir müəllimin canı sağ eləsin. Samir müəllim bunu təşkil etdi. Allah onun köməyində dursun. Allah canı sağ eləsin. Samir müəllimə də təşəkkürümüzü bildiririk. İnşallah indi peynimizi də həyətə, ağacların dibinə, ağaca vermək üçün istifadə edəcəyik. Allah bütün dəstək olan qardaş bacılarımızın canını sağ eləsin, Allah köməklərində dursun. Minnətdarıq hər birinə, sağ olsunlar ki, bu cür gözəl işdə iştirak edirlər. Allah hər birinin köməyində dursun, hər birinə minnətdar. Ayfa, yenə polit dibə götürürlər. Öz götürəcək. Arbadan qolu buracaq. Bəlkə mən götürəcəyəm. Üstündən biraz peyin ora ilişər. Onun qorxusu yoxdur. Peyin deyişim qorxusu. Onu daşıyacaq oraya. Ədəbə gedirəcəm. Onu götürəcəm. Değecek. Evet, bir sebebi değecek. Amerikan bana düşmeydi. Rol denen döndersin lan. Biraz kafama neyse. Oyunca bakıyorum. Rol eşi bakıyorum. Sebebi değecek. Dayan, dayan! Ben sebebiden gidiyorsun ama. Kafama ver biraz gele götür. Gene hemen çıkıyor. O an yaşa, sen tut çöldən denən, hala? He yok, o çöldü çöldü diyecek, tamam. Semeti tutacağım. Gel semeti götürün. Gel semeti götürün. Lan kavuğuna vurma. Patron. Tutma üstüne. Paddon götürenden sonra ama şey olacak, girecek. Paddonu götürse girecek. Gel kimi de götür, da. Biraz sağa götürsün. Ver, ver, ver! Oysa bak ha! Ya bu... Ya, ya, ya. Ya, git kapağı atırsa! Çizgi
bak, bir kuşu. Ha, düz verə bilmirib, belə verib, o yüzden bəri gəlməlidir. Ay, indi düzəltdi, bak. Get qabağa divinə gəlməlidir. Ay, qabağa sən. Qabağa nə edin? Üzgü yoxdur, qatdı bu yüzünü, oraya eləcə bu yüzünü göstərir. Hacı qatdı. O yüzünü. Qatlamıyor. Gel rol düzelsin. Yaxşıdır. Ağacı qıracaq denən qabağa versin. Qaldıranda ağacı qıracaq. Yarımca metr qabağa ver, ağacı qırmasın. Ya bu aşmalıdır. Yox, yox, qaldıranda ağacın üstünə töküb ağacı qıracaq. Qabağa sürür. Sizlərimiz bura bizim bir lafetdə əlavə köynümüzdür. Allah dəstək olanların canı sağ eləsin. Allah hamısının köməyində dursun. Sokozun gələdi. Elim ha, o mamadı yalanın qıraqdır. Təzə qaytarıb mənə bu yolla gəlmişim. Mən Zahura dedim ki, ona deyinə sağqozu keçsən kimi dönsün sola, necə oda tərəf. Hə, oradan gəl. Buradan bəri çıxar.
Salam, hoş geldin. Sen onda belli de ha. Arka girme. Elə promo gir hər rəm. Qabağa gireyim. Qabağa gireyim. Qabağa gireyim, bura boşalacaq. Bura tam et gəl. Sən elə mi? Ay qardaş, belə girə bilərsən. Yox, dəyməz da ağaca, yanmən ağacın içəyəcək. Sən belə, gir. Traktorun burnunu dirək ora. Mən deyəndə sən dayan. Belə tökərsən. Bəri. Sonra qayda çıxa bilərsən mi? Olmaz. Lap eti fırlıyorsan peynin üstüne çıkarsan. Ya o daha var kurgun bali çıkar. O yemesiz boşalma. Su gelsin. Sürmek göstereceğim. Böyle düzüne gir. Mən olsun. Ağaçları biraz belə çəkəcəyik qardaş oğlum. Lafet qaldıranda. Aha. Ağaza dəyməyəcək, narahat olma. İnşallah. Belə yaxşı da yarısı səhər. Gəl gəl oğlum. Bu ağacı bir dənə tutdu. Bak beləcə tut, tökürdü. Mat elədi. Ala qardaş oğlum. Sağ ol. Allah balanı saxlasın. Allah razı olsun. Səhər gör nə varsa çıxa bilirsən. O ağacı gözlə, o üz qabaq da gəl. Çıxmasaq da sən nəyə görə? Mən şey eləmirəm. Əlimizlə çıxaraq lap indi. Sən nəyə görə? Mən gəl ağacları qıraram, yox olmaz. Qo biraz keçsin. Hələ biraz keçsin, yoxdur. Qo biraz düz keçib verək görək verək. O üz ağacı gözlə, o üz tərəf təkəndəki. Hə. Qabaq təkəri. Bildim bunu. Rolu ilə kolunu vursan, ağaçla gezeceksin. Ha,
Gəlin bu masa çıxar da. Yanımızdan çölə çıxar da, ha? Hə, gəl. Kafeli mafiya var, ha? Gəl, gəl, gəl. Onlar işitə bilir. Əzizlərimiz, işlərimiz davam edir. Artıq zalımızın da zam maskası yekunlaşdı. Artıq növbəti otağımızın zam maskasını keçid eləmişik. Otağımızın zam maskasını vururuz. Bir bu otağımız qaldı, bir də qaldı. Bundan sonra zam maska işimiz yekunlaşır. Burada da hamamda da işimiz gedir. Gördüyünüz kimi hamamımızın da kafelini hamustamız vurur. İşlerimiz her tarafında devam edir. 2 nəfər şəhərlə işçi gətirilir həyətin peynini yayılır indi keçək. Həyatda da peynimiz yayılır, gördüyünüz kimi peynimiz başlamışıq, həyata veririk. Allah hər birinin dəstək olanları kəsək, minnətlərimizi bildirir, Allah hamınızın canınızı sağlasın, Allah köməyinizdə dursun ki, Allah canınızı sağlasın, Allah bütün şəhidlərimizə rəhmət eləsin, məkanlar cənnət olsun inşallah. Allah rəhmət eləsin bütün şəhidlərimizə. Hamımızın borcumuzdur. Bunlara ailələrinə kömək edəcəm. Allah yerdə qalan qazilərinizə canınız sağ olsun. Amin, amin. Allah sizin də canınızı sağ olasın. Allah köməyiniz durur. Gələcək xoşbəxt günlər. Yaxşı günlər arzu edir. Amin, amin inşallah. Əzizlərimiz, gördüyünüz kimi işlərimiz öz qaydasında, öz axarında davam edir. Peynimizi həyətə vurulub, indi yayılacaq inşallah. Bu işimiz də demək olar ki, həll oldu. Bu gün ərzində yəqin ki, qutaracaq inşallah. Video materialımızı sona qədər izləyin. İşlərimizin gedişatı ilə bağlı məlumatları sizlərə təqdim edəcəm. İndi palçıq düzəldirlər orada. Palçıq düzələnə kimi bir istəcə çay içib, bir də gedirəm işləmə. Bu da aralıq olmur. Heç, Allah köməyiniz olsun. Sağ ol. Allah xeyir versin. Allah canı sağlasın, peyin göndərdim. Allah Samir müəllimin balasını sağlasın. Allah canına sağlıq versin. Allah Samir müəllimin balasını sağlasın. O sayəsində çox işlər görürüz. Sağ ol, Samir müəllim. Peyiniz də gəldi, çıxdı. Sağ ol, Allah razı olsun. Qazancınız artıq olsun. Süleyman abinin də Allah canına sağlıq versin. İlhan əmin də Allah canına sağlıq versin. Göndərdiyi materialları işləyir. Eşəsiyyəni gəlir işləyir. Çox sağ ol, Allah razı olsun. Bura nə kimi kart çəkən olanlar var, qadanızın qeyrətdə olanlar var. Eşk olsun sizə, halal olsun sizə. Allah sizdən razı olsun, mənim canım sizə qurban. Vahidin ki, evinə bu qədər əziyyət çəkirsiniz. Vahidin ruhu şardır. Ama sən rəyini açırsınız, Allah özünün qətər əzmə versin. Balalarınızdan görəsiniz, yaxşılıqları. Çox sağ olun, qurban olaram sizə, mənim canım sizə qurban. Hamınıza, əllərinizə mətrəm. Bu qazanın əllərinizə qurban olaram, hamınıza. Allah razı olsun. Allah razı olsun Samir müəllimdən. Çox sağ olsun. Zahir qardaş da çox sağ olsun. Hər birinə böyük təşəkkürümü bildirirəm. Sələfkarlarımız da sağ olsunlar ki, bizə belə arxa dayaq olub, Vahidin xəyal qurduğu evi gerçəkləşdiriblər. Hər birinə böyük təşəkkürümü bildirirəm. Allah canına sağ olasın. Salam dəyərli izləyicilər, kanalımızın rəhbərləri. Çox sağ olun, mənim bacımın evi axıra çatır. Allah köməyiniz olsun.
Canınız sağ olsun. Her kimin ki ne yardımı, ne desteği getirse Allah hamınızdan razı olsun. Allah minevezini versin, uzunuz bol olsun. Allah kömeği olsun, ustalarımızın da elleri var olsun. İsteyirler, hamısı cəhd edirlər ki, Vahidin ad gününe evi çatsın. Allah köməyiniz olsun. Nədim, sənin də əməyin böyükdür, çox sağ ol. Bugün baxdım şəkildə, şəhid analarına yardım fondu qrupunda peyin göndəriblər. Hər kim ki peyin göndəribsə də Allah dəstəklərini, uclalarını bol eləsin. Dəstəkləri üçün çox sağ olsunlar. Allah razı olsun. Samir müəllimə də, Zahir qardaşa da çox sağ ol deyirəm. Allah əvəzini versin. Çox sağ olun. Barınız, məhlənizin ağaçları bol məhsullu olsun. Orada bərəkətli olsun. Uzalı olsun. Bacıma da Allah evdən xeyir versin. Allah köməyiniz olsun. Çox sağ olun. Hamımız çalışırıq ki, Vahidin ad gününə evi çatsın. Allah sizdən razı olsun. Pənah qardaşa da, İvan əmiyə də, başqa dəstək olanların hamısına minnətdarlığımı bildirirəm. Vahidin xalası adına. Çox sağ olun qadınlar. Allah hamınızdan razı olsun. Sağ olun, çox sağ olun. Əziz izləyicilərimiz, işlərimiz öz qaydasında davam edir. Allah bütün dəstək olanların canı sağ eləsin. Allah hamısını istəməyində dursun. Hər birinə minnətdarlığımızı bildirir. Həyətə də peynimiz verilir. Allah bütün dəstək olan qardaş bacılarımızın köməyində dursun. Allah hamısını canı sağ eləsin. İnşallah indi peyni də həyətə yayacaq. İşlərimiz hər tərəfli, sürətli öz axarında davam edir. Artıq zalımızın da belə deyim, zamaskası vurulubdur. Qurmağını gözləyir inşallah. Qısa müddətə quruyar. Düzlüyündə vurarıq, aboyumuzu vurarıq, polumuzu çevirərik. Vaxtımız da azalıbdır. Ona görə dişlərimiz tam sürətlə öz qaydasında davam edir. Allah hamımızın canımızı sağ eləsin. Allah köməyimizdə olsun. Hər birinizə minnətdarlığımızı bildirir. Sağ ol, sağ ol. İçimiz də yanır, işlərimiz öz qaydasında, öz axarında davam edir. İnşallah Bakı vaxtında saat 21:00-dan itibarən canlı yayınımız olacaq. Buyurun, hər kəs canlı yayına daxil ola bilər.
Allah canını sağ olasın, ay canlarına. Sən də əziyyət çəksən, gəlirsən, gedirsən. Allah canını sağ olasın, sənə də böyük əməyin var. Yox, mənə əziyyət. Sağ ol, Allah sənə də atan anaqını çox görməsin, qurban olun. Sağ ol, xeyrimi görsün. Çox əziyyət çəksən. Deyin başlayan qardaşlarımız da çox sağ olsun, Allah qollarına qüvvət versin. Canları sağ olsun, əziyyət çəkinlər. Allah üçün canı sağ olsun. Kudurumuz görecek. Ne? Kudum görecek. Görer Allah teşekkür ederim. İnşallah. Aziz nazirlerimiz işlerimiz devam ediyor. Gördüğünüz gibi su bakışımızla sürekli zamaskamız vurulur. Allah için. Kömeriyenler canı sağ olasın. Allah hamısından razı olsun. Her birine minnettarlığımızı bildirir. Allah köməklərini ödürsün. Çünkü əziyyət çəkir, yardım edir. Allah minə əzim versin. Orhan usta da maşallah. Qəşək. Bura qutarıbdır demək olar ki. Yüksəksə. Kankı da qoymaq olar inşallah bir dənə. Üstü qar. 2.50 eləsək. 2.50 eləsək. Qəşək çıxır da. 2 metr 50 sandı hündürlüyü olur da. Elə. Sal görün bir 10 saat aşağı. Orada da işimiz devam edir. Her taraflı evin belə deyək, her tərəfdən işimiz gedir. Sürətlə zamaska, hamam, tualet, çölün bu işi inşallah işlərimiz öz axarında da devam edəcək Allah qorusa. İndi bunu gətirib bura tökülür inşallah. İndi bu peynimiz də yayılacaq. Həyətimizə yayacağıq inşallah. Ustalarımız da, dəhlələrimiz də sağ olsunlar. Canla başla hamısı öz üçün görür. Allah canından sağ eləsin. Allah köməklərində dursun. Salam əziz izləyicilər, hər birinizi salamlayıram. Şəhid anılarına yardım fondunun nəzdində təşkil edilmiş evimizin tikinti işləri davam edir. Dəstək olan hər bir kəsə minnətdarlığımızı bildiririk. Allah hər birinizdən razı olsun. Allah hamınızın canınızı sağ eləsin. Ayın 7-si günü balansımıza köçən vəsaitlər haqqında məlumat vermək istəyərdim. 5 manat Aysel balamızın adından, 5 manat Fidan balamızın adından Zahur qardaşımız göndərib. Cibin dolu olsun, Allah razı olsun səninlə Zahur qardaş. Bugünkü gələn ikinci peynimizi də sən tapdın, əziyyət çəkdin. Allah sənin də canını sağ eləsin, təşəkkürümüzü bildiririk. Asif qardaşımız Zahur qardaşımızın adından 500 rubl vəsait göndərdi. Təşəkkür edirəm Asif qardaş. Allah səndən də razı olsun, Allah ruzinizi yetirsin, hər birinizə minnətdarlığımızı bildiririk. Balansımıza 400 qrivin Ukraniyadan Vüqar qardaşımız Zahur qardaşımızın anasının adından göndərib təşəkkürümü bildirirəm Vüqar qardaş. Allah razı olsun, cibin dolu olsun, minnətdarlığımızı bildiririk. Çox sağ olun ki, dəstək olursunuz. Allah ürəyinizə görə versin. Allah həmişə süfrənizi açıb, ruzinizi bol eləsin inşallah. 10 manat Azərbaycan manatı ilə balansımıza vəsait köçüb. Zahur qardaşımızın göndərdiyi 500 Zahur qardaşımızın adından gələn 500 rublumuz eləyir 11 manat. Bir də 400 qrivin gəlib o da eləyir 24 manat. Ümumilikdə 45 manat balansımıza bu gün vəsait köçübdü. Bu gün avtomat almışıq, bir də kabel almışıq. Bildiyiniz kimi əlavə 2 dənə peç almışıq ki, evin içərinin zamaskasını qurutmaq üçün heç bir xəttdə zədələməmək üçün belə deyim, yeni bir kabel, bir də avtomat almışıq ki, işlərimizi qutarana kimi peçlərin işləməyinə şərait yaratsın. Ümumilikdə 39 manat vəsait xərcləmişik bu gün. İndi isə buyuraq qaymələrinə baxaq zəhmət olmasa. Aha, qaymələrə baxdınız, 12 manat 1, 27 manat da 1 xərcləmiş 27 manat kabelimiz. Belə şəkildən əlavə də göstərmək istəyirəm. Yəqin ki, görürsünüz, 27 manata kabel, 12 manatda avtomatımız eləyibdi. Ümumilikdə 39 manat bugün vəsait xərcləmişik.
1395 manat balansımızda vəsait qalmışdı. 45 manat onun üstünə gəlirlik eləyir. 1440 manat vəsait. Ondan da o bir gün xərclədiyimiz 39 manatı çıxırıb. Balansımızda 1401 manat vəsait qalır. Allah bütün dəstək olan qardaş bacılarımızın canını sağ eləsin. Allah köməyinizdə dursun. Çox sağ olun ki, bu cür gözəl xeyirxalq işdə iştirak edirsiniz. Dəstək olursunuz, bizim yanımızda olursunuz. Allah həmişə canınızı sağ eləsin. Allah köməyinizdə dursun. Hər birinizə minnətdarlığımızı bildiririk. Dərin minnətdarlıqlarımız var hər birinizə. Allah hamınızın canınızı sağ eləsin. Allah ürəyinizə görə versin. İnşallah bugün Bakı vaxtı ilə saat 21:00-dan etibarən canlı yayınımız olacaq buyurub. Canlı yayınımızı izləyə bilərsiniz. Hər bir kəs canlı yayınımıza dəvətlidir. İzlədiyiniz üçün hər kəsə təşəkkür edirik. Allah razı olsun. İnşallah Bakı vaxtı ilə saat 21:00-da görüşənə dək gecəniz xeyirə qalsın. Salam əziz izləyicilər, sizi Şəhid Analarına Yardım Fondu kanalında gördüyümüzə çox şadıq. Çox sağ olun ki, bizi izləməyi unutmursunuz. Hal-hazırda ekranda Rusiya kartımızın 16 rəqəmdən ibarət Sberbank kartımızı görürsünüz. Bizə dəstək olmaq istəyənlər xarici ölkədən bu kartımıza vəsait göndərə bilərlər. Bizə dəstək olan hər bir kəsə minnətdarlığımızı bildiririk. Allah razı olsun və indi ekranda hal-hazırda bizim Azərbaycanın Kapital Bank filialının kodunu görürsünüz. Azərbaycandan da bizə dəstək olmaq istəyənlər kanalımıza buradan vəsait göndərə bilərlər. Şəhid Analarına Yardım Fondu kanalını izləməyi unutmayın. Videolarımızı bəyənin, kanalımıza abunə olun. Şərhlərinizi bizimlə bölüşməyi unutmayın. Dəstək olan hər bir kəsə bir daha öz minnətdarlığımızı bildiririk. Allah razı olsun.